Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Abşeron rayonu Masazır qəsəbəsinin Hündür massivində birbaşa panorama Duz gölünə, birbaşa panorama Duz gölünə, hündür ərazidə əziz izləyicilər, çox gözəl iki mərtəbə jalüz pultla açılıb bağlanan, deməli qapısı da var, əlavə jalüz sef qapısı da var. Paket qupçalıdır. Yuxarıda 3 yataq otağı, bir mətbəxdir. Aşağıda qarajla bir yerdə 2 otaqdır. Sayəsə 5 otaqlı evdir əziz izləyicilər. Evin də torpaqlı kupçası var. İlkin ödəniş 40 min manat. Ayda 1000 manat ödəyib, deməli ilkin ödəniş 45 min, ayda 1000 manat bu evə sahib ola bilərsiniz əziz izləyicilər. Kreditlə 100 min manatdır. İlkin ödənişi nə qədər artıq ödəsəz, ümumi qiymət o qədər aşağı, yəni aşağı qiymətə sayılacaq. Nəqd qiyməti 88 min manatdır. Nəqd qiyməti 88 min manatdır. Paket kupçadır. 142 nömrəli marşrutdur. 569 sayılı marşruta yaxın ərazilərdə yerləşir. Amma marşruta 100-200 metr məsafədə deyil, ən azı bir 400 metr, 500 metr məsafədə yerləşir. Ətraf yaşayışdır. Qaz, su, işıq, sayğaclar, sənəd, sünədi, sübutu, kupçası, hündür ərazisi, quru yerdir. Çox gözəl, tam təmirli həyət evimiz əziz izləyicilər. Tələsin, daxili kreditlə də yenə təkrar edirəm 45 min ödəyib 50 min, 55 min ödənişlə satışa çıxarılıb. Yuxarıda da bir otaq kvadratında terası da var. Birbaşa maşın gəlsə evə daxil ola bilirsiniz əziz izləyicilər. İkinci mərtəbəsi tam təmirlidir. İstilik sistemi də kombidir. Gördüyünüz kimi 45 min ödə, ayda 1000 manat bu evə sahib ol. Çox gözəl bir fürsətdir. Çünki sənədli sübutlu evlər hazırda çətindir tapmaq. Bax bu hissəsi qarajdır. Əgər istəsəz buranı qonaq otağı da eləyə bilərsiniz. 5 otaq, aşağı düzdür, hamısı divarlar sement işidir, belə deyək, ən azı şpaplyovka işləridir, hamısı görülübdür. Bax aşağıda da burada mətbəx hissəsi var. Bax bu hissə qaraj hissəsi kimi nəzərdə tutulubdur. Yayğış mətbəxdir kimi də burada istirahət eləyə bilərsiniz. Burada da əlavə birinci mərtəbədə hamam otağı kimi, kombi otağı kimi və burada da bax belə bir təmirsiz otağımız var. Əziz izləyicilər, ikinci mərtəbəsi tam təmirlidir, hündür ərazidir. Qalxaq ikinci mərtəbəni də sizdə göstərim. Zəhmət olmasa teraslı evdir, çox gözəl evdir. Burada elə bir 10 dəqiqə, 15 dəqiqə, yarım saat oturub istirahət eləsəz, hər yeri panoramadır. Yəni nəmişli yerlərdən inşallah canımızı qurtarırıq, yaxşı yerlər. Yəni biz nəmişli su olan yerlərdə ev satmırıq, əziz izləyicilər. Ən gözəl yerlərdə satışda olan evlər hamısı bizdədir. Əhməd Əmlakda. Əziz izləyicilər, birbaşa Duz gölü panorama, bütün şəhər buradan görsənir. Elə bu adamın ömrünü uzadır. Nə desiniz dəyər? Kupçalı, paket kupçalı evdir. Çox gözəl evdir əziz izləyicilər. Tam təmirli, deməli, evə daxil oluruq. Otaqlar koridordan paylanılır. Əziz izləyicilər, bax burada da hamam otağımız tam təmirlidir. Üzr istəyirəm, tualetlə hamam bir yerdədir. Burada da birinci yataq otağımızdır. Paket kupçalıdır. Nəqd qiyməti 88 mindir. Kreditlə 100 min manatdır. Burada da ikinci yataq otağımızdır gördüyünüz kimi. Tavanın gözəl yeni üslubda, yeni dizaynda divar kağızları, işıqlandırılması, gizli pərdəsi, şəbəkə pəncərəsi, yeni gözəl ağ dizaynda ağ qapılar seçilibdir. Qara inşallah ruskalarınla. Koridor sistemi də yer laminatdır. Bu hissədə qonaq otağıdır. Hündür ərazidir. Pəncərə də birbaşa panoramadır. Birbaşa panorama. Çox gözəl yerdir. İnşallah evin qarşısı açıqdır. İki yataq otağını göstərdim mən. Bir dənə mətbəximiz qalıb, bir də qonaq otağını da göstərmişəm. Burada bax belə bir mətbəxdir. Birinci mərtəbədə də, yəni yayğış mətbəx kimi də düzəlibdir. Mətbəx yerdə qoyulubdur. Sistemlər çəkilibdir. İki mərtəbəli evdir. 5 otaqlı evdir. İlkin ödəniş 45 min, ayda 1000 manat. 50, 55, 60, 70 min də ödəyə bilərsən. İlkin ödənişi nə qədər çox ödəsəz, əziz izləyicilər, yormayaq sizi, ümumi məbləği düşəcək qiyməti, yəni enəcək aşağı. Nəqd 88-ə, yəni 45 ödəsən, ümumi qiymət 100 min olacaq. 50, 55, 60 min ödəsən, ümumi qiyməti düşəcək aşağı. Aylıq 1000 manatdır. İndi real alıcılardan da imkanları nətərdirsə, onu da deyərlər bizə WhatsApp-a ümumən yazın ki, əlavə razılaşma, məsləhətləşmə olsun. Deməli, iş yerinə arayışa ehtiyac yoxdur. Bakı qeydiyyatı fərqi yoxdur, zaminə ehtiyac yoxdur. Satışda başqa evlərimiz də var. Kimin satılası evi, torpağı, obyekti varsa Masazır Sarayı Novxanı Xırdalanda çəkiliş pulsuzdur. Yalnız satanda haqqımızı ödəyərsiniz. Xahiş olunur, əmlaka baxmağa gələndə az yaşlı uşaqlar göndərməyəsiniz. Nömrəmiz də səhifədə qeyd olunubdur. Xahiş olunur, kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Axırıncı sonunu da bu panorama ilə yekunlaşdıraq.